Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada mənəm Günəli Badova. Bizi yalnız efirdən yox, sosial şəbəkələrdən də mütləq izləyin. Keçək xəbərlərimizə. Səhiyyə Nazirliyinin qızılca peyvəndinin vurmağı ilə bağlı çağırışına sakinlərimiz bizim STV Xəbərin TikTok və Instagram səhifələrində bir sıra şəxslər yazıblar və bildiriblər ki, peyvənd vurdurmaq fikrində deyillər. Həmin şəxsləri, xüsusilə həmin şəxsləri məhz bu xəbəri izləməyə dəvət edirəm. Məsələ burasındadır ki, Azərbaycanda daha bir məktəbli qızılcadan vəfat edib. Neftçala rayonunun aşağı Surra kəndində 10 yaşlı məktəbli qızılcadan həyatını itirib. Kənd sakini 2013-cü il təvəllüdlü Əliyevə Samirə Elxan qızı xəstəxanaya çatdırılsa da, həkimə qədər ölüm halı qeydə alınıb. Yaxınlarının bildirdiyinə görə o bir həftə əvvəl qızılcaya yoluxub. Ailəsi onu ev şəraitində müalicə etməyə çalışıb. Lakin getdikcə vəziyyəti daha da ağırlaşıb. Əliyevə xəstəxanaya aparılan zaman yolda vəfat edib. Onun qardaşı da bir müddət əvvəl qızılcaya yoluxub və sağalıb. Faktla bağlı araşdırma aparılır. Azərbaycan Uşaqları İctimai Birliyinin Bakıda yerləşən sığınacağında qalan 40 uşaq qızılcaya yoluxub. Məlumatı təşkilatın sədri Kəmalə Ağazadə bildirib. O qeyd edib ki, həmin uşaqlardan 20-si xəstəxanaya yerləşdirilib. Onların əksəriyyəti 5 yaşına qədər olan körpələrdir, deyə əməkdaş bildirib. Eyni zamanda hazırda işçilərimizdən 2 nəfəri xəstəxanadadır, deyə Kəmalə Ağazadə əlavə edib. Son zamanlar qarın ağrısından şikayət edən uşaqların sayı çoxalıb və bu çox güman ki, bir pandemiyaya doğru gedən yoldur. Bunu STV Xəbərə açıqlamasında həkim gastroenteroloq Fərid Məmmədov bildirib. Son zamanlar qarın ağrısı ilə müraciət edənlərin sayı artıb. Bunu STV Xəbərə açıqlamasında pediatr, gastroenteroloq Fərid Məmmədov deyib. Həkimin sözlərinə görə qarın ağrılarının səbəbi əvvəllər müxtəlif xəstəliklər ilə bağlı idisa, indi qızılca infeksion xəstəliklərlə əlaqəlidir. Qarında sancının olması bu xəstəliyin əsas simptomlarındandır. Bu qarın ağrılarının səbəbinin əvvəllər məsələn qəbizliyi olurdu və ya da başqa bir sorunlar ola bilirdi, genetik xəstəliklər ola bilirdi. Amma son vaxtlar təəssüf ki, qızılca və digər infeksion xəstəliklər fonunda da qarın ağrısı gələn uşaqlarımız çoxdur. Qızılca bizim ən böyük bəlalarımızdan birinə çevrilməyə başlayır. Bunun da səbəbi biz özümüzük. Yəni uzun müddət həkimlərin belə deyək də barbar bağlamağına baxmayaraq peyvənddən uzaqlaşdırılma, peyvəndlərin olunmaması bu fəsadı yaratdı. Yəni şəxsən mənə sual verən pasientlərimə deyirəm ki, mən öz övladlarımı vurdurmuşam bu peyvəndi. Sizin də övladınızı vurdurmağı tövsiyə edirəm. Əslində biz öz övladımıza peyvənd vurdurmamadan tək özümüzü deyil, digər uşaqların da haqqına girmiş oluruq ki, biz qoruyucu olduğumuz müddətcə o birlərdə olan hər hansı bir infeksion bir durum yayılmaz. Həkim qeyd edib ki, qızılca xəstəliyini yüngül keçirsək belə yenə də daşıyıcı funksiya davam edir. Bu isə qlobal pandemiyanın yaranmasını gətirib çıxarda bilər. Bəs xəstəliyi evdə həkim nəzarəti olmadan müalicə etmək doğrudurmu? Sualın cavabını həkimdən dinləyək. Xəstəlik baxımından həmin vaxtda artıq infeksion durum izlənməlidir. Yəni bir tərəfdən sadəcə bağırsaq düzənlənməlidir və ondan izlənməlidir. Yəni bizim eləyəcəyimiz çox təəssüf ki, ekstra bir şeyimiz yoxdur. Ev üsuluyla daha çox bol maye qəbul olunması, yəni virus infeksiyalarında və ya digər bakteriya infeksiyalarında tövsiyə elədiyimiz kimi bol maye qəbul olur və eyni zamanda digər kontaktların minimuma endirilməsi, yəni ikinci infeksiyadan qorunmaq üçün. Qızılca yoluxucu xəstəlikdir, kəskin pneumoniya və beyin ödəminə gətirib çıxara bilər. Bu səbəbdən mütəxəssislər hazır ki, epidemioloji vəziyyəti nəzərə alaraq peyvəndlərin vacibliyini geniş kütləyə çatdırmaq üçün pandemiya elan edilməsi ehtimalının mövcudluğu barədə danışır. Xatırladaq ki, bugün Rumıniyada qızılca pandemiyası elan edilib. Rumıniya Səhiyyə Nazirliyindən açıqlamada bildirilir ki, bunun səbəbi uşaqları peyvəndə təşviq etməkdir. Mikoplazma pneumoniyası artıq Çindən sonra bütün Avropa, Amerika və qonşumuz Rusiyada yayılmağa başlayır. Bilmək istəyirik ki, bu pneumoniyanın ölkəmizdəki qızılca arasında hansısa bir fərq və yaxud da oxşarlıq varmı? Qızılca həmin pneumoniyanın səbəbi və yaxud da əksinə ola bilərmi? Bu barədə yerli mütəxəssisdən fikir öyrənmişik, birlikdə izləyək. Dünyada yeni virus təhlükəsi mikoplazma pneumoniyası noyabr ayından bəri aşkarlanan bu naməlum bilinən pneumoniya artmaqdadır. Əvvəlcə Çində anidən dolan uşaq xəstəxanaları, daha sonra Fransada yolxanların sayı artımı, Niderlandda qeydə alınma halları, Amerikanın Ohio ştatında 8 yaşına qədər uşaqlarda yoluxma hadisələri və qonşu Rusiyada daha çox məktəblər arasında geniş vüsət alan xəstəlik kütləvi yayılsa da həkimlər panikaya düşməməyə səsləyirlər.
Hazırda Rusiyada da mikoplazma infeksiyasının təcrid olunmuş halları qeydə alınır. Xaricdə olduğu kimi xəstəliyin klinik mənzərəsində heç bir dəyişikliyi, xüsusən də infeksiyanın ağır formalarının yaranması müşahidə edilmir, deyə Rospotrebnazor məlumat yayıb. Mikoplazma pnimoniyası atipik ağciyər infeksiyasıdır. Bu cür pnimoniyanın mövsümün yayılması payız-qış dövrü üçün xarakterikdir. Uşaqlar və yeniyetmələrin orqanizmi bu infeksiyaya həssasdır, deyə həkimlər bildirir. Xəstəlik güclü və uzun müddətli öskürək, sinə ağrısı ilə qeyd olunur. Həmçinin bronkial obstruksiya inkişaf edir. Diaqnozu təsdiqləmək üçün PCR testi tövsiyə olunur. Mikoplazma pnimoniyası müalicəyə tabi olan xəstəlikdir. Nadirən ağırlaşma hallarına rast gəlinir. Məsələ ilə bağlı tibb üzrə elmlər doktoru Agil Qeybulla STV xəbərə açıqlama verib. Qızılcanın ağırlaşmalarından biri pnimoniya, ağciyər ödemi və ensefalitdir. Mikoplazma pnimoniya mövcud olan infeksiyadır, yəni bu təzə bir infeksiya deyil. Onun uşaqlarda bugün pnimoniya törətməsi, yəni Çində yayılıb. Ola bilər ki, virus hansısa yeni bir xassə alıb, daha çox kontagioz olub, yoluxucu olub və bu uşaqlar arasında pnimoniya törədir. Bu, yəni qızılca virusundan eyniyyətdir. Xaçmaz rayonunda qızılca xəstəliyinə 20 yoluxma faktı qeydə alınıb. Məlumata görə son 10 gün ərzində rayon mərkəzindən və ətraf kəndlərdən qızılca xəstəliyi ilə Xaçmaz rayon mərkəzi xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinə 20 sakin müraciət edib. Onlardan 5-i vəziyyətləri ağır olduğundan Bakı şəhərindəki xəstəxanalara göndərilib. 4 nəfərə ambulator müalicə təyin edilib. Digər şəxslər isə yaşayış yeri üzrə həkim nəzarətinə veriliblər. Xatırladaq ki, Xaçmaz rayonunda yalnız uşaqlar deyil, həm də böyüklər arasında qızılca yayılmaqdadır. Bununla yanaşı, rayonda heç bir məktəb distant təhsilə keçməyib. Ölkədə qızılca pandemiyası elan oldu. Bizim ölkədə yox, hələlik Rumuniyada. Lakin bizim ölkəmizdə də pandemiyanın elan olunma ehtimalı varmı? Bunu bilmək istəyirsinizsə, diqqətlə bizi izləməyə davam edin. Qızılca yoluxma hallarının sürətlə artımını, eləcə də xəstəxanalarda yoluxmuş uşaqların olmasını nəzərə alaraq, Rumuniyanın Səhiyyə Nazirliyi 9 yaşlı uşaqların peyvənd olunmasının mümkünlüyünü təmin etmək üçün Milli Qızılca Epidemiyası elan edib. Rumuniya Səhiyyə Nazirliyinin məlumatında qeyd olunur. Hazırda Rumuniyada 41 əyalətdən 29-unda 2000-ə yaxın qızılcaya yoluxma faktı qeydə alınıb. Rumuniya Səhiyyə Nazirliyi ölkədə uşaqların 78%-nin peyvəndin ilk dozasını, peyvənd olunmaq hüququ olan uşaqların 62%-nin isə 2 doza qəbul etdiyini bildirib. Nazirlik həmçinin diqqətə çatdırıb ki, 10 il ərzində Rumuniyada peyvənd olunan uşaqların sayında azalma müşahidə olunur. Elə bilirsiniz, vampirlər təkcə filmlərdə olur? Qətiyyən. Bax, ekranda gördüyünüz bu yarasalar həm də vampirlər adlanır. Xəbərimizdə nəyə görə bu yarasalardan danışdığımızı bilmək istəyirsinizsə, növbəti sujeti diqqətlə izləyin. Çünki məhz bu heyvanlarda quduzluq var. Alimlər quduzluq daşıyan qan soran yarasaların Amerika Birləşmiş Ştatlarının cənubunu zəbt etməsini proqnozlaşdırıblar. Virginia Politexnik İnstitutunun və Ştat Universitetinin bioloqları tərəfindən aparılan araşdırma, həmçinin vampir yarasalar da adlandırılan Desmodus rotundus yarasalarının yaxın 10 illiklərdə cənuba yayıla biləcəyini göstərir. Bu heyvanlar Mərkəzi və Cənubi Amerikada böyük sürətlə artmaqdadırlar. Biz aşkar etdik ki, vampirlərin yayılma diapazonu iqlim dəyişikliyi səbəbindən tədricən şimala doğru dəyişib. Bu həm də Latin Amerika arasında quduzluq hallarının sayının artmasına uyğundur, deyə tədqiqatçı Pace Van de Wurst bildirib. Wurstun araşdırmaları göstərir ki, tarixən adi vampirlər həmişə temperaturun dəyişməsi ilə daha rahat, mülayim şərait axtararaq köç ediblər. Yaxın zamanda Amerika Birləşmiş Ştatlarının cənubunda məhz belə şərait yaranacaq. Wurst qeyd edib ki, adi vampirlərin meydana çıxması özlüyündə təhlükə deyil, lakin onların daşıdığı quduzluq ferminləri ciddi problemə çevrilə bilər. Yarasaların insanlar üçün təhlükəli olmadığı hesab olunur, amma alimlər hücum ehtimalını da istisna etmirlər. Tədqiqat zamanı alim və onun həmkarları 1901-2019-cu illər arasında ümumi vampirlərin yaşayış yerlərindəki dəyişikliklərlə bağlı məlumatlardan istifadə ediblər. Xatırladaq ki, hazırda Amerikada itlər arasında da çox ciddi bir virus yayılıb. Yayılıb.
Evdə pişiyin olması dəhşətli xəstəliyə tutulma riskini artırırmış. Avstraliyalı alimlər evdə tüklü dostlarımızın olmasının şizofreniya riskini artırdığını müəyyən ediblər. Məlumata görə Cleveland Universitetinin tədqiqatçıları 11 ölkədən məlumat toplayıb və 17 araşdırma aparıblar ki, son 44 ildə bu psixi pozğunluqdan əziyyət çəkənlər pişiklərlə yaşayıb və ya sadəcə onlarla təmasda olublar. Alimlərin fikrincə, bütün bunlar ev heyvanlarında yaşayan Toxoplasma gondii paraziti ilə bağlıdır. Bu parazit oyun zamanı dişləmə yolu ilə insan orqanizminə daxil olur. Daha sonra parazit mərkəzi sinir sisteminə daxil olaraq beyindəki neyrotransmitterlərə təsir edir. Bu da insanların ruhi xəstəxanaların pasientlərinə çevirir. Amerikalı həkimlər bu məlumatları təkzib etməyə çalışıblar. Onlar 345 insan üzərində araşdırma apardıqlarını və evdə pişik saxlamağın şizofreniya ilə bir əlaqəsini müəyyən etmədiklərini bildiriblər. Amma sonra müəyyən ediblər ki, dişləmə faktorunu nəzərə almayıblar və necə deyərlər sözlərini geri götürüblər. Daha sonra həkimlər hər kəsə sevimli ev heyvanlarını baytara apararaq parazitlərə qarşı yoxlatmağı tövsiyə ediblər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son yenilikləri STV xəbərdə izləyin. Ancaq efirdə yox, həm də sosial şəbəkələrimizdə, TikTok, Instagram, Facebook və YouTube-da sizin üçün hazırladığımız xəbərləri yerləşdiririk. Baxıb keçməyin, şərhlərinizi də bizdən əsirgəməyin. Eyni zamanda efirdə həmin şərhlərinizi oxuya da bilərəm. Buna da hazır olun. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.